Məlik Umudlu kəndi Zərdab şəhərindən 13 kilometr şimalda, Zərdab-Ucar şose yolunun bir neçə kilometrliyində yerləşir. Ərazisi 1918 hektar. Əhalisi 1407 nəfərdir. İndiki Məlik Mudlu kəndinin ərazisi Zərdab rayonunun Şah Hüseynli, Dəli Quşçu, Qaravəlli kəndlərinin, həmçinin bugünkü Şamaxı, Ağsu, Kürdəmir və İsmayıllı rayonlarının müəyyən əraziləri ilə birgə Xan Çobanı mahalına daxilidir. Tarixi sənədlərdə mahalın naibinin Məlik Umud olduğu göstərilir. Kəndin adı burada ilk dəfə məskunlaşan Məlik Umudun və onun nəslinin adı ilə bağlıdır. Bir zamanlar Zərdabın bəzi ərazilərində, o cümlədən Məlik Umudlu kəndi yaxınlığındakı qədim yaşayış məskənlərində torpaq işləri görülərkən gümüş və qızıldan düzəldilmiş qadın zinət şeyləri, qırmanc dəstəyi.